Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Baydenin tarixin saxtalaşdırılmasına xidmət edən bəyanatı regionda Birləşmiş Ştatların maraqlarına zərbə vurur. Onsuz da son illər Avrasiyada, daha əvvəldən isə Yaxın Şərqdə nüfuzunu itirən Amerika Birləşmiş Ştatları bir bəyanatla bu itkiyi daha da dərinləşdirəcək. ABŞ prezidenti Baydenin uydurma Erməni soyqırımına münasibətdə dırnaq arası genosid ifadəsinin işlətməsi bəyan edildiyi kimi ə, tarixi Adalet məsələsi deyil. ABŞ bu hərəkəti ilə Cənubi Qafqaz bölgəsində baş verən və verəcək proseslərə müdaxilə etməyə cəhd göstərir və bu göz qabağındadır. Yaxud 44 günlük vətən müharibəsinin nəticəsində sıxışdırılıb çıxarıldığı regiona qaytmaq istəyir. Bu bir reallıqdır. Müharibədəyken ABŞ Qarabağ nizamlanmasına və deməli həm də regiona e, Minsk qrupundakı həmsədrliyi vasitəsilə təsir edirdi. İkinci Qarabağ savaşında Azərbaycan Minsk qrupunun etməli olduğu işi gördü. Yəni işğal edilmiş torpaqlarını azad etdi. Rusiya 10 noyabr bəyanatının ərsiyə gəlməsinə nail oldu. Türkiyə isə həm Qarabağdakı müşahidə missiyasında, həm də Qarabağın bərpasında iştirak edir. Türkiyənin bölgəyə hərbi təsiri mövcuddur. Ən azı ona görə ki, Azərbaycan ordusu Türkiyə modeli ilə kompetentləşdirilir və bu mütəmadi olub və olacaqdır. Poç müharibət dövrünün iqtisadi layihələri və yaranmış yeni reallıq ABŞ bölgədən kənarda qoyur. Bunu da biz yaxşı bilirik. Türkiyə prezidenti regional əməkdaşlıq və təhlükəsizlik formulunu irəli sürüb. Amerika burada da yoxdur. Millət vəkili hesab edir ki, Joe Bidenin bəyanatı regionda nəqliyyat dəhlizlərinə və sərhədlərin açılması kimi layihələrə ciddi zərbədir. İkinci Qarabağ müharibəsindən sonra ehtimal etmək olardı ki, Türkiyə Ermənistan sərhədi açıla bilər. Lakin Ağev rəhbəri göstərdiyi ayı xidməti ilə buna da mane oldu. Bidenin bəyanatı Türkiyə-Ermənistan barışına məntiqlə həm də Zəngəzur dəhlizinin açılmasına qarşı yönəlmiş bir hərəkətdir, mən belə düşünürəm. Bu gündən belə dəhlizin 10 Noyabr müqaviləsinin bəndlərindən biri olaraq reallaşması Rusiyanın tərzliiklərindən və Yerivandakı gələcək hakimiyyətdən asıl olacaq. Rusiyadan ona görə asıl olacaq ki, bəyanatın təşəbbüskarıdır və sənəddə məs Rusiya prezidentinin imzası var. Baydanın bəyanatını müəyyən mənada Ermənistan üçün belə demək mümkündürsə, ayıq xidməti də hesab etmək olar. Bir tərəfdən Türkiyə ilə münasibətlər ki askiləşdirir ki, bu da Rusiyaya sərf etmir. Çünki dəhlizlə bağlı suallar yananır. Digər tərəfdən isə Ermənistanın ictimai-siyasi fikrində Vaşinqtonun rolu artmış olur ki, bu da Rusiyanın xoşuna gəlməyəcək. Rusiya son aylar ərzində ona loyal qüvvələrin reabilitasiyasına xeyli siyasi vəsait xərcləyib indisə siravi erməni ə, düşünə bilər ki, müharibədə müttefikimiz olan Rusiya ə, bizə kömək etmədi. ABŞ isə qırnaq arası soyqırımın tanıdır. Yəni yə, düşünürəm ki, bu Baydenin məlum bəyanatı Ermənistanın vəziyyətini daha da gərginləşdirir. Türkiyə əgər Ermənistanla sərhədlərini açmaq istəyirdisə, ə, artıq bu da bir sual yaradır. Və burada erməni xalqı ə, Ermənistan işdə qazanmayacaq. Ə, i̇tkiyə yenə də məruz qalacaq və uduzacaq bu işdə. Qeyd etdik ki, ekspertlər regionda yaranacaq nəqliyyat dəhlizini Ermənistanın xilası kimi görürlər. Amerika Birləşmiş Ştatları administrasiyası isə bu məsələdə də Ermənistanı pis vəziyyətdə qoyur.